günlük rutinlerimizin ne olduğu demektir. Yani günlük rutinimizi elə bir düzgün şəkildə etməli ki, bu həmişə təkrarlaya bilək, doğru olsun. Yəni nə yediyimiz, hansı qidalar, çeşid nə olmalıdır, bir də necə yediyimiz. Bunu hansı zaman kəsində yiyəcəyik, ümumiyyətlə qidaların bir-birindən əlaqəsi var, hansı qidaları qatışdırmaq və s. ki, bütün bunlar dietologiya elminin predmetləridir əslində. İstərdim insanlar bilsin ki, dietologiya elmi bu qədər əslində böyük bir elmdir və bunun müddəaları var. Sadəcə və sadəcə biz bu qanunlara, müddəalara riayət etsək, doğrudan da nəinki arıqlamaq, yəni dietologiya sadəcə arıqlama elmi deyil, ümumiyyətlə sağlam qalarıq, uzun ömürlü olaraq, yəni indi artıq dünya bütün bu mövzunu müzakirə edir ki, necə edək ki, bir insan oğlunun ömrünü uzadar. Əslində genetik şəkildə, yəni bizim xromosomlarımız buna cavab verə bilir. Yəni əslində öhdəsindən gələ bilir. Sadəcə bunu bir insan özü edir. Özü səhv həyat tərzi yaşamaqla və s. ömrünü qısaldır ki, günümüzdə çox aktualdır. Qəflətdə ölümlər, ürək qan damar xəstəlikləri, şəkərli diabet, yəni autoimmun proseslər o qədər çoxalıb ki, kanserin və ya digər tiroid xəstəliyinin bir sıra növləri var ki, insanın ömrünü qısaldır. Artıq insan erkən yaşlarında həyatını itirə bilir ki, bütün bunları da biz gəlirik, baxırıq, nə desən demə, doğrudan da birbaşa olar insanın həyat tərzi ilə əlaqəlidir. Burada tək qida deyil, eyni zamanda içəcəyimiz maye, baxın, bu da bu dietologiya elminin elementləridir. Yəni, dietanın içərisində bu da var. Sağlam qida, sağlam su, sağlam yuxu, biz gün ərzində neçə saat yatırıq. Məsələn, mən indi çağdaş insanın bir çox xəstəliklərinin səbəbində əslində onun az yuxu yatmasını görürəm. Çünki insanlar sosial şəbəkə asılılığını yaşayırlar. Bu, böyük bir, qlobal bir problemdir.